Əziz balacalar, gəlin birlikdə bir ədədinin toplanmasını öyrənək. 1 üstəgəl 1 2 1 üstəgəl 2 3 1 üstəgəl 3 4 1 üstəgəl 4 5 1 üstəgəl 5 6 1 üstəgəl 6 7 1 üstəgəl 7 8 1 üstəgəl 8 9 1 üstəgəl 9 10 1 üstəgəl 10 11 10 üstəgəl 1 11 9 üstəgəl 1 10 8 üstəgəl 1 9 7 üstəgəl 1 8 6 üstəgəl 1 7 5 üstəgəl 1 6 4 üstəgəl 1 5 3 üstəgəl 1 4 2 üstəgəl 1 3 1 üstəgəl 1 2 1 üstəgəl 4 5 8 üstəgəl 1 9 1 üstəgəl 6 7 2 üstəgəl 1 3 1 üstəgəl 5 6 10 üstəgəl 1 11 1 üstəgəl 8 9 3 üstəgəl 1 4 1 üstəgəl 9
üstəgəl 1 6 1 üstəgəl 1 2 7 üstəgəl 1 8 1 üstəgəl 3 4 6 üstəgəl 1 7 1 üstəgəl 2 3 4 üstəgəl 1 5 1 üstəgəl 10 11 9 üstəgəl 1 10 1 üstəgəl 7 8 Hələlik